Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı siyasi şərhçi Zərdüş Əlizadədir. Bu arada verilişlərimizdən anında xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və bildiriş butonunu açın. Zərdüş bəy, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Zərdüş bəy, ilk sualım belə olacaq. Rusiyalı politoloqlar belə bir fikir yayıb ki, Azərbaycanda gedən son proseslər sülh danışıqlarına təkan verəcək və iki ölkə arasında, Ermənistan və Azərbaycan arasında sülhə gətirib çıxaracaq. Mən düşünürəm ki, bu əsassız fikirdir. Politoloq Rus olanda səhv edə bilər, bilər. Azərbaycanlı politoloq da səhv edə bilər, Amerikanlar da səhv edə bilər. Yəni, Qarabağ münaqişəsinin mahiyyəti ondan ibarətdir ki, Rusiya Federasiyasına, Cənubi Qafqazı nəzarətdə saxlamaq üçün çox səmərəli, fəal bir alətdir. Və bu alətdən niyə imtina eləsin? Bu alətin sayəsində Azərbaycan da, Ermənistan da və dolayısı Gürcüstan da onun qarşısında tam müti bir şəkildə durublar. O da ki, münaqişənin həllini və ya onun formatının ciddi şəkildə dəyişilməsinin heç bir əhəmiyyəti yoxdur. Mən buna inanmıram. Zərdüş bəy, birinci vitse prezidentin Rusiya səfəri və ardınca ölkə başçısının Putinin bir nömrəli politoloq adlandırmasından sonra belə bir fikir formalaşıb ki, Azərbaycan Rusiya meyilli siyasətə üstünlük verir. Buna münasibətiniz? Azərbaycan hakimiyyəti özünə, öz mənafiyələrinə uyğun siyasət yürüdür. Nə qərb yönlüdür, nə Rusiya yönlüdür. O ki, qaldı Azərbaycan rəhbərliyinin, Rusiya rəhbərliyini təfirləməsi bu milli ənənədir. Vaxtı ilə əzirləni dili ki, Heydər Əliyev çox gözəl tərifləyirdi. İndi də Vladimir Vladimirovich Putini İlham Əliyev tərifləyir. Burada qəribə bir şey yoxdur. Parlamentin buraxılması xəbərini necə qarşıladınız? Ümumiyyətlə, bu yeni seçkilərdə yeni bir parlament görmək olacaqmı? Əvvəla, konstitusiyaya diqqət yetirək. Parlamentin hər hansı orada nəzərə çarpacaq səlahiyyəti varmı? Xeyr. Konstitusiyada yazılmışdan əlavə, bir də var siyasi təcrübə, gerçəklik. Bu gerçəklikdə parlamentin hər hansı bir rolu varmı? Yox. Parlament görüntü səciyyəsi daşıyır. Və parlament prezident aparatından aşağı inən bütün göstərişləri mütləq şəkildə həyata keçirir, icra edir. Ona görə mən bu parlamentin buraxılması, yeninin seçilməsi çox soyuqqanlı, hətta mən dedim, biganə qarşıladım. Əgər o parlamentin heç bir əməli, siyasi əhəmiyyəti yoxdursa, onun heyətinin dəyişilməsinin nə mənası var? Sizcə mövcud qanunvericiliyi ilə Azərbaycanda demokratik seçki mümkündür mü? Hər şey siyasi iradədən asılıdır, əlbəttə mümkündür. Əgər siyasi iradə varsa, ən mühümü xalqın iradəsi olarsa, mümkündür. Amma xalqda bu iradə təəssüf ki, hələ yoxdur. Zərdüş bəy, tez-tez sosial şəbəkədə belə bir fikirlə qarşılaşırıq ki, Azərbaycanda nəsə baş verəcəksə, bu xalqın gücü ilə yox, qərbin gücü ilə baş verəcək. Bu fikirlərin münasibətindir. Qərbə Azərbaycanda demokratiya lazımdır mı? Özümüzə sual verək. Götürün nümunəvi bir qərb cəmiyyətini, fərqli, Fransa, Almanya, İngiltərə, Amerika. Onların yadına nə üçün Azərbaycan düşsün, nə üçün onlar Azərbaycan vətəndaşlarının, xalqının demokratikləşməsi qayğılandırsın onları, nə ilə nə lazımdır? Onlara Azərbaycandan lazımdır qaz, neft, tranzit xətti və bir də belə də geosiyasi təsir məkanı. Bunlar təmin edilir. Onların nəyə lazım ki, Azərbaycanda demokratiya olsun? Azərbaycan xalqının özünə lazımdır demokratiya. Əgər özünə gözəl bir vətən qurmaq, demokratik dövlət qurmaq istəyirsə, gərək o qayğılansın və məşğul olsun demokratik quruculuqla. Təsisatlar yaratsın, qurumlar yaratsın, mariflənsin, çalışsın, fəal vətəndaş olsun, öz mövqeyini ortaya qoysun, öz hüququnu tələb elə bilsin və bu cəsarət tələb eləyir. Bu xalqımıza lazımdır, qəlbə lazım deyil, qəlbin heç vecinə deyil. Prezident aparatında baş verən struktur dəyişikliyini necə qiymətləndirir? Ümumiyyətlə, Ramiz Mehdiyev, siz prezident aparatını necə görürsünüz? Yəni, Ramiz Mehdiyev kamil partokrat idi.
partokrat, yəni aşağıların təşəbbüsünü boğan, rəhbərin tapşırıqlarını yerinə yetirən, hər şeydən çəkinən, o olmaz, bu olmaz, belə bir məxluqdur da partokrat. Ona görə SSR-i köktüdür. İndi Ramiz Mehdiyev gedib, yenə başqası gəlib və mən əminəm ki, o Ramiz Mehdiyevdən mahiyyətcə heç yenə fərqlənməyəcək. Çünki Mərkəzi Komitənin rolunu prezident aparatı oynayır. Və nəzarət və idarə funksiyasını daşır, amma məsuliyyət funksiyasını tapışıb Nazirlər Kabinetində. Sayıd dövründə də belə idi. Nazirlər Şurası, İldirim Ötürən, icraçı, amma ona nəzarət hüququ verilirdi birinci katibə və onun aparatına, yəni Mərkəzi Komitəyə. Yəni, mən düşünmürəm ki, burada nəyəsə dəyişəcək. Azərbaycanda mən ümumiyyətlə indiki rəhbərliklə nəyəsə dəyişəcəyinə inanmıram. Səlçuk bəy, Əli Həsənovun vəzifədən azad edilməsindən sonra belə bir fikir formalaşıb ki, media onun nəzarətində idi əvvəl, amma indi belə deyim, nəzarətsiz qalıb. Sizcə mediaya nəzarət kimə tapşırılacaq? Mediaya nəzarət iki cür həyata keçirildi. Bir var inzibati nəzarət. O jurnalisti tuturlar, döyürlər, şərliyirlər, salırlar içəri. İkincisi, maliyyə nəzarəti. Yəni, jurnalisti kasıb vəziyyətdə saxlayırlar, asılı vəziyyətdə saxlayırlar, çörəyə möhtac edirlər. Üçüncü nəzarətdə daxili senzordan ibarətdir. O, həmin təhdid, təzyiq nəticəsində jurnalistin içərisində bir senzor yaranır, oyanır və ona deyir ki, bunu yazmaq olar, bunu demək olar, amma bunu olmaz, onu olmaz. Və bu üç amilin üçü də qalır. İndi Əli müəllim yoxdursa, onun yerinə gələcək Vəli müəllim, Həsən müəllim, Hüseyin müəllim heç şey dəyişməyəcək. Səlif bəy, oliqarxların siyasi səhnədən uzaqlaşdırılmasının az da olsa şahidi olduq. Belə bir tendensiya var ki, onların var dövləti, onlar vəzifədən azad olunandan sonra qismən də olsa əllərindən alınır. Növbəti illərdə bu hal baş verə bilərmi? Yəni, oliqarxlar ümumiyyətlə siyasi səhnədən uzaqlaşdırıla bilərmi? Bu bilirsiniz, çox sadə bir izahı var da. Biologiyada da bu belə təcrübələr qoyulub və s. Məhdud bir məkanda mübarizə gedir üstünlük naminə. Və hansısa güclü bir dəstə zəifləri yeri təmizləyir, sonra güclər arasında rəqabət başlayır, sonra güclər arasında biri qalır. O da Leninin məşhur kəlamı var, inhisar çürüməyə gətirir. Bir fərdin, bir beynin nəzarət altından ölkədə heç bir səmərəli idarəçilik mümkün deyil və gözləmək də dəyməz və o çürüməyə gətirir. Ona görə bir inhisarçı qrupun nəzarətində olan Azərbaycan məğlubiyyətə məhkumdur. Bəs o vurulmuş məmurlar, oliqarx məmurlardan dövlətçiliyə və hakim partiyaya, hakimiyyətə qarşı bir, hər hansı bir təhlükə gözlənilir? Yox, mən gözləmirəm. Nəyə görə? Onlar çox gözəl bilirlər. Çünki onlar hakimiyyətin tək hissəsi olublar, onun iş tərzini bilirlər. Və canlarını qorumaq üçün onlara təbii ki, xalqdan uğurladıqlarının xeyl hissəsini saxlamağa, firavan yaşamağa imkan verirlər, o şərtlə ki, siyasətlə məşğul olmasınlar. Neçə nəfər vurulmuş oliqarx vardı ki, onlar indi hələ də işləyirlər, hələ də evdə otururlar və ya harasa bir idarəni və ya müəssisəni idarə edirlər, onlar qarışmırlar siyasətə. Bu halda onlara dəyməyəcəklər. Əgər dəysələr, onlar iddia ortaya, siyasi iddia ortaya qoysalar, onları tutmaq üçün ən qədər əsas var. Səlif bəy, seçkilərlə bağlı ənənəvi müxalifət arasında fərqli fikirlər var, belə deyim, fikir qarşı durması baş verir. Sizcə bu hakimiyyətə sərf eləmir mi? Ənənəvi müxalifət ümumiyyətlə Azərbaycan hakimiyyəti üçün resursdur, təhlükə deyil. O resursdan istifadə edir və onun da o ayrı bu siyasətin təqib hissəsində bu müxtəlif münasibət. Əgər seçki yoxdursa, real seçki yoxdursa, gerçək seçki yoxdursa, müxalifət sayan özünü və ya müxalifət kimi özünü sərgiləyən qüvvələrdən kim düşəcək parlamentə, kim düşməyəcək, bunun əhəmiyyəti var xalq üçün. Və son sualım belə olacaq. Qarabağın məsələsində, belə deyim, sülh məsələsi ortalığa çıxıb və qarşılıq get-gəllər var, belə deyim, jurnalistlər hətta gedib gəlirlər. Sizcə bu təslimçi sülh bizə lazımdır mı? Siz nə üçün bu sülhü təslimçi adlandırırsınız? Sizin buna hansısa məlumatınız varmı, əsasınız varmı? Mən
barış əsasında, qarşılıq güzəş əsasında sülhün tərəfdarıyam. Bunu neçə illərdir təlqin edirəm, təşviq edirəm, çağırıram və deyirəm ki, mümkündür. Erməni xalqını şeytan ismində təqdim eləmək lazım deyil və necə ki, erməni xalqına da bizi, azərbaycanlıları və türkləri, türk xalqını şeytan qismində təqdim etmək lazım deyil. Biz iki qonşu xalqıq, götürək son 100 ildə, biz 75 il mehriban qonşu kimi yaşamışıq, 25 il bizi müharibəyə sövq ediblər. Təbii ki, bizim uzlaşan, kəsişən, uyğunlaşan mənafilərimiz var və bunu biz qarşılıqlı razılıq əsasında uzlaşdıra bilərik və Qarabağda mən əminəm ki, demokratik əsaslarda güzəşli sülh mümkündür. Vacib deyil, bizi öldürək, qıraq və kənardan baxıb sevinmişlər, istəyir ki, bu barbar xalqlar yalnız ölüb öldürməyə layiqdir. Mən əminəm ki, belə modellər var. Həm Qarabağın erməni əhalisi, həm Qarabağın qayıtmaq istəyən Azərbaycan əhalisi, həm bütövlükdə erməni xalqı, həm bütövlükdə Azərbaycan xalqı Qarabağ məsələsini beynəlxalq hüquq çərçivəsində, səviyyəsində, qarşılıq güzəş əsasında dinc yolla həll edə bilər, əgər siyasi iradə olunsa. Bu məqamda torpaqların qaytarılması birinci şərt olur. Mən sizə sual verirəm, torpaqların qaytarılması deyəndə siz nəyə başa düşürsünüz? Yəni, indiki antidemokratik, rüşvətxor, zalim Azərbaycan hakimiyyəti öz zalim hakimiyyətini Qarabağa da şamil edir. Bu bizim xoşbəxtliyimizdirmi? Və ya Qarabağda demokratik, Qarabağ əhalisinin özünün idarəsinə söykənən və erməni və Azərbaycan xalqı üçün örnək ola biləcək bir siyasi qurumun yaranması Azərbaycanın ərazi tərkibində daha bəlkə məqsədə uyğundur. Mən belə düşünürəm ki, Qarabağa biz elə bir muxtariyyət statusu verməliyik ki, bunun nümunələri var, məsələn, Alanda dağları modeli, Finlandiyada. Bu status çərçivəsində Qarabağın erməniləri və azərbaycanlıları birgə özlərini elə idarə edəcəklər, elə bir siyasi üsul idarə yaradacaqlar ki, Bakılılar və İrvanlılar ona həsrətlə baxacaqlar və ondan öyrənəcəklər. Təşəkkür edirəm. Buyurun. Çox sağ olun. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı siyasi şərhçi Zərdüşt Əlizadə idi. Sağ olun, salamat qalın.